Gənc qazilərə dəstək ictimai birliyinin yaradılmasının bir illiyi münasibətilə tədbir keçirilib. Tədbirdə qazilər və şəhid ailələri, o cümlədən media nümayəndələri iştirak edib. Hörmətli və dəyərli şəhid ailələri və qazilər, əziz qonaqlar, hamınız xoş gəlmisiniz. Bildiyiniz kimi bu günləri biz Gənc Qazilər İctimai Birliyinin ilkin yekununu verəcəyik. Gənc Qazilər İctimai Birliyinin yaradılmasında Hacı Vəliyev sağ olsun ki, bu cür təşkilatı yaratdı. Bu təşkilatı yaratmağımızın məqsədi şəhid və qazi ailələrinin yanında olmaqdır. İllik bu il ərzində yüzlərlə şəhid ailələrinin yanında, yüzlərlə qazi ailələrinin yanında olmuşuq. Qazi qardaşlarımızın qruplarının alınmasında rəhbərimiz Hacı Vəliyev tərəfdən yaxın və diqqətlə qayğı göstərmişdir. Hörmətli şəhid ailələri, qazilər, səhiyyə nümayəndələri, xeyriyyətçilər və tədbirimizin qonaqları, hər birinizi salamlayıram. Dəvətimizi qəbul edib tədbirimizdə iştirak etdiyiniz üçün Gənc Qazilər İctimai Birliyi adından dərin təşəkkürümü bildirirəm. Mən ikinci qrup Hərbi Əlil Vəliyev Hacı Fəxrəddin oğlu Qarabağ Vətən müharibəsində Füzulinin işğaldan azad olması uğrunda gedən döyüşlərdə bir gözüm itirmişəm, bir gözüm yaralıdır. Biz Qarabağ Vətən müharibəsinin iştirakçısı olub, əlil olmuş şəxslərin hüquqi, iqtisadi, sosial, tibbi və psixoloji problemlərinin aradan qaldırılması məqsədi ilə Gənc Qazilər İctimai Birliyini təsis etdik. Belə ki, Qarabağ Vətən müharibəsinin iştahçısı olmuş qazilərin və qəhrəmansına şəhidlik zirvəsinə zoran şəhid ailələrinin yanında olmağı özümüzə bir borc bildik. Və bu sahədə biz öz xidmətlərimizə başladıq. Bugünə qədər də bu xidmətləri davam etdiririk. Bu xidmətləri davam etdirməkdə bizə köməklik göstərən Gənc Qazilər İctimai Birliyinin kollektivinə təşəkkür edirəm. Gənc Qazilər İctimai Birliyinin kollektivinin böyük əziyyəti olmuşdur. Yüzlərlə qazilərimizin qanla məyin olmuş qaydada əlinin təyin olunması istiqamətində köməklər göstərmişik. Siz səhiyyə nümayəndəsinin əməkdaşları vasitəsilə onlarla, yüzlərlə qazilərimizin tibbi müayinə və müalicəsində köməklik göstərmişdik. Onlarla şəhid ailəsinin probleminin yanında olmuşuq. Onlarla şəhid ailəsinin və şəhidlərimizin məclislərinin təşkil olunmasında onların yanında olmuşuq və fəal iştirak etmişik. Və bu bizim üçün şərəfdir. Bu bizim mənəvi borcumuzdur. Hər bir kəs olduğu kimi bizlər də bugün şəhid ailələrinin yanında olmağı özümüzə bir şərəf bilmişik. Siz xeyriyyəçilərin vasitəsilə yüzlərlə qazilərimizə maddi dəstək olmuşuq. Onlarla şəhid ailəsinin problemlərini aradan qaldırmışıq. Siz media nümayəndələri Qarabağ Vətən müharibəsində qəhrəmanca şəhidlik zirvəsində olan şəhidlərimizi və qazilərimizi xalqa tanıtmaq üçün onları işıqlandırmışıq. Mən az bilirdim. Sonradan öyrəndiyim məlumata görə 12 mindən çox ictimai birlik, qeyri-hökumət təşkilatları var. Əksəriyyəti yararsız haldadır.
yəni fəaliyyətsizdirlər. Arzu edirəm ki, sizin ictimai birlik vuran əllərdən olsun. Qaziləri, müharibə veteranlarının haqlarını tələb edənlərdən olsun. Lazım gələndə yenidə birlik olsunlar. Necə ki, o 44 gündə bütün xalqımız bir olmuşdu. Bütün yeməyin, içməyin, geyim keçimin əskərləri ilə bölüşüb qələbəni əldə elədilər. Tədbirin sonunda tədbirdə iştirak edən qazilər və bu müddət ərzində şəhid və qazilərin problemlərini işıqlandıran azad media nümayəndələri fəxri fərmanla təltif ediliblər. Gənc qazilərimizin ictimai birliyinin yaradılmasında iştirak edirik. Həmçinin biz uğur arzulayırıq. Davamlı olsun. İnşallah ki, uğurlara imza atar. Şəhidlərimizin qarşısında, qazilərimizin qarşısında baş əyirik. Biz onların sayəsində, onların göstərdiyi şücayətə görə başı dik, alnı açıq Azərbaycan vətəndaşı olaraq gəzməyə haqq edirik. Onlar da bizim doğmalarımız, əzizlərimiz, qazilərimizdir. Bugün burada çox təşəkkür edirik ki, bizim jurnalist həmkarlarımıza da söz verirsiniz. Bizim jurnalist həmkarlarımızın burada iştirak edəni və etməyənləri də var. Hər birisində də öz adımdan mən təşəkkür edirəm ki, sağ olsunlar. 44 günlük savaşda da hər zaman öz sözlərini deyibdilər, hansı ki, indiyənə qədər də deməkdə davam edirlər və Müsarə xanım bəyək qeyd etdi, indən belə də nə qədər bizim qazilərimiz, şəhid ailələrimiz var, media mənsubları olaraq, həmçinin kanalı 13 olaraq biz onların yanındayıq. İstənilən problemli məsələlərinlə bağlı 24 saat telefonlarımız açıqdır bizim, əlaqə saxlaya bilərlər, harada olmalarından, necə şəraitdə olmalarından nasıl olmayaraq, əlimizdən gələn dəstəyi, köməyi etmişik və edəcəyik. Həmçinin mən burada xüsusi qeyd etmək istəyirəm. Kanal 13-də çalışmış olan bizim dəyərli Yusuf qardaşımızı Qarabağ savaşlarında könüllü olaraq qatılıbdı. Danışdığımızı indi qeydə alır. Sağ olsun, var olsun. Biz fəxr edirik sizlərlə ki, sizlərin sayəsində heç birinizə fərq qoymuram bir-birinizdən. Sizlərin sayəsində biz alnı açıq, başı dikik, var olasınız.